Hamilton Production təqdim eləyir. Hər vaxtınız xeyir. Siz xəbərlərin xüsusi buraxılışına baxırsınız. Astroloqların verdiyi məlumata görə yer kürəsinə böyük bir asteroid yaxınlaşır. Bu asteroid məhz Azərbaycana doğru gəlir. Vətəndaşlarımızdan xahiş olunur ki, öz canlarını qurtarmaq üçün qaçıb evlərin zirzəmlərində gizlənsinlər. Asteroid gəlir! Kim gəlir? Nəyə gəlir? Asteroid nə qalər? Dünən Marsda döyüldü. Nə tez gəlib çatdı o? Gəlir. Çoban, asteroid gəlir. Uşaqlar, bizim planetimizə asteroid gəlir. Məhz bizim ölkəmizə. Asteroid gəlir! Hey, acuzdan bezmişsiniz, asteroid vurub dağıtacaq bir dəqiqə buralar, patlayacaq buralar, qaçın da! Hey, acuzdan bezmişsiniz! Asteroid! Sakit ol ha. Bu nedir lan? Asteroid'dur da. Ama bu yerden özümüzü buna göre dağıtırım. Ne lan lan? Hadi lan aile, gel. Ama Azerbaycan tam ucusundan geçen asteroid bu olmalı da lan.